Günümüzdə geniş yayılan psixoloji pozuntulardan biri də obsessiv kompulsiv pozuntudur. Öncələrdə ona sayrışan nevroz da deyirdilər. Obsessiya düşüncə kompulsiv davranışdır. İnsandan asılı olmayaraq, qeyri-ixtiyari olaraq düşüncələrin ona, onun belə deyək, hərəkətlərinə hakim kəsilməsi və sonda müəyyən narahatçılıqlara gətirib çıxarması. Obsessiv kompulsiv pozuntu bir çox formalarda olur. Günümüzdə ən geniş yayılmışı təmizlik obsessiyasıdır ki, bundan əziyyət çəkən insanlar sürəkli olaraq əllərini yuyurlar və yaxud bədənini yuyurlar və yaxud istifadə etdikləri əşyaları sürəkli olaraq yuyurlar. Hətta bir qismində ayaqqabını belə yumaq hallarına rast gəlinir. Və şübhəsiz ki, bu insanda narahatçılıq yaradır. Çünki onların bütün fikirləri, onların bütün belə deyək, düşüncələri məhz təmizliyə yönəlib. Və bu da həm insanın özü üçün, həm də ətrafdakı insanlar üçün diskomfort yaradır. Yəni, ailə isə tərəflərin münasibətində problem yaradır. Çünki təmizlik obsesiyasından əziyyət çəkən insanlar bəzən bunu qarşı tərəfdən də tələb edirlər. Tutaq ki, ailə isə obsesiyadan, təmizlik obsesiyasından xanım əziyyət çəkirsə, həyat yoldaşı evə gələndə, nə bilim, qapının elə kandarında belə məcbur edir ki, paltarı burada dəyiş, çöl paltarı ilə evə keçmə, keçmət əlvi yox, ondan sonra gəl keç içəri. Uşaqlardan da bunu tələb edirlər və bəzən görürük ki, evə qonaq gələndə diskomfort olurlar, narahat olurlar qonaq gedəndən sonra oturduqları yerləri sürəkli təmizləməyə çalışırlar və əlbəttə zaman keçdikcə evə qonaq gəlməyini heç arzulamazlar və bunun müqabilində özləri də qonaq getmək istəməzlər və həyat yoldaşları ilə münasibətlər pozulmağa başlayır, uşaqlarla münasibətlər pozulmağa başlayır və sonda ailə arasında böyük bir konfliktin dərinləşməsinə səbəb olur. Obsessiya bir çox səbəblərdən yarana bilər. Obsessiv kompulsiv pozuntu burada genetik faktorlar da götürülür, travma faktoru da götürülür. Hər iki məqam mühüm rol oynayır. Bəli, biz müşahidə edirik ki, genetik faktor xüsusən ana tərəfdən obsessiyanın yaranmasında həll edici rol oynayır, bir də psixoloji travmalar. Ümumən götürəndə biz görürük ki, psixoloji pozuntu, konkret olaraq obsessiv kompulsiv pozuntu hansısa bir problemə qarşı müdafiə mexanizmi kimi çıxış edir. Tutaq ki, ailə daxilində konflikt var və zaman keçdikcə bu tərəflərin birində gətirib obsessiv kompulsiv pozuntuya çıxarır və o pozuntudakı təmizlik obsessiyasının yaranması ilə fərd ailədəki problemə yox, konkret olaraq özünün psixoloji probleminə doğru diqqətini fokuslayır və nəticədə böyük problem arxa fonda qalır. Artıq kiçik problem biz görürük ki, diqqəti özünə çəkir və bir müddət konflikt müəyyən qədər, belə deyək, səngir. Ancaq zaman keçdikcə artıq başqa bir problemə yol açır. Bununla bağlı tez-tez müraciət olur və bunun müalicəsi varmı deyirlər. Əlbəttə, bunun müalicəsi var. Öncə müəyyən etmək lazımdır ki, obsessiv kompulsiv pozuntu hansı istiqamətdədir və ağırlıq dərəcəsi nə yerdədir. Buna uyğun olaraq medikamentoz təyin olunur, hansı ki, bunu psixoloq yox, psixiatrlar həyata keçirilir və mütləq şəkildə psixoloji dəstəkdən istifadə olunur. Və bununla bağlı da daha çox günümüzdə tətbiq olunan psixoloji dəstək üsulu koqnitiv terapiyadan istifadə olunur, eləcə də psixoanalizdən istifadə olunur. Hər iki yanaşma tərzi bu problemin aradan qaldırılmasında müsbət rol oynayır.